Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Səmra Rəhimli sevənlərinə yeni klip təqdim edib. Sənəçi Azeyn adlı yeni mahnısına klip çəkdirib. Səmra ekran işində 6 fərqli obrazda kamera qarşısına keçib. Klipdə müğənninin müxtəlif əskinaslarla olan səhnələri və Mirzə Ələkbər Sabirin portreti olan kadrı diqqət çəkib. Ekran işi Səmranın şəxsi YouTube kanalına yerləşdirilib. Qeyd edək ki, ekran işinin layihə rəhbəri və rejissoru İlahə Baxşıyevadır.